Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzlinin rəhbərlik etdiyi qurumun fəaliyyətindəki yumuşaq desək ciddi nöqsanlar barədə mütəmadi olaraq çoxsaylı faktlar və şikayətlər yayımlanır. Buna baxmayaraq Təhməzlinin şəxsi biznesində hər şeyin rəvan getdiyi məlum olur. Araşdırmaçı jurnalist Cavanşir Həsənli Facebook paylaşımında Təhməzlinin tikinti biznesi ilə bağlı maraqlı faktları təqdim edib. Təhməzlilər Bakının mərkəzində Keykap Səfərəliyeva küçəsi 12-də 15 mərtəbəli bina tikirlər. Adı Murad Residence-dir, yəni Murad Təhməzli Residence. Binanı Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzlinin qardaşı, Mənzil İnşaatı Dövlət Agentliyi yanında MİDA MMC-nin direktoru Fərhad Təhməzovun kürəkəni Cavidan İmanovun qanuni təmsilçiliyi ilə 2016-cı ildə binanın tikildiyi ünvanda hüquqi qeydiyyatdan keçmiş Murad T. Mənzil Tikinti Kooperativi həyata keçirir. Cavidan İmanov Professor Nazim İmanovun oğludur. Qoşqar Təhməzli vəzifəyə təyin olunanda Slovakiya və Ukraynadakı şirkətlərini onun adına keçirib. Təhməzlilərə məxsus Cavidan İmanovun qanuni təmsilçisi olduğu Liman Qrup isə tender şirkəti kimi fəaliyyət göstərib və müxtəlif dövlət qurumlarından sifarişlər alıb. O, 2015-ci ildə İngiltərədə Fərhad Təhməzova məxsus FT International Solution LLP şirkətinin də direktoru olub. Şirkət 2017-ci ildə ləğv edilib.